Keçən həftə Balakənd rayonunda baş verən ağır yol qəzasında vəfat edən 26 yaşlı Günay İsmayılova barəsində yeni məlumatlar yayılıb. Milli Az publikasiya istinadla xəbər verir ki, Balakənin Hənifə kəndindən olan İsmayılova voleybolçu olub və Bakıda yaşayırmış. O hadisə baş verərkən Bakıda yaxınlıqda yaşadığı rayona gedirmiş. Qeyd edək ki, rayonun Şambul kənd inzibati ərazisində Mercedes markalı avtomobillərin toqquşduğu hadisədə Günayla yanaşı 1974-cü il təvəllüdlü Şərif kənd sakini İlayev Şaban Cuma oğlu da vəfat edib. Daha 5 nəfər isə xəsarət alıb.